komşu Ermənistana gəldikdə isə burada revanşist və yaxud da ki əməkdaşlıq seçimini etməsi artıq bu ölkənin həm özü, həm vətəndaşların gələcəyi üçün etdiyi və verdiyi qərar olacaq. Azərbaycan Respublikası tərəfdaşlığa və əməkdaşlığa yönəlik qərarları hər zaman müsbət cavablandırmağa hazırdır. Eyni zamanda ölkəmizə qarşı olan hər hansı bir təhdidlər olarsa, onlar da adekvat təbii ki cavablandırılacaqdır.